Salam, hər vaxt olsun, gözəl izləyicilər. Mən Maksud Mahmudov, bu günləri hamısının ürəyində olan bir fikri açıq YouTube vasitəsilə həmin bu 124 Milli Məclisin oğraş deputatına çatdırmaq istəyirəm. Üçünü, dördünü çıxmağına. Əzizləyicilər, yəqin ki, mənim danışığımda həqiqət var, yalan yoxdur. Həmin bu şərəfsiz, biqeyrət oğraş deputatlar, bugünkü gün Azərbaycanın ən çətin durumlarından biridir. Bu şərəfsizlər öz balalarını müharibəyə, Qarabağa göndərməkdənsə hamısını gizlətdilər, qaçdılar. Biriniz barmağınızı qatın ki, bir dənə bu günləri deputat oğlu Qarabağda vuruşur. Yoxdur. Yaxşı, ay oğraşlar, nə var bu arı pətənəyə yığışana kimi? Hamınız Bakıda yığışmışsınız. Güya hər gün Milli Məclisdə iclas keçirilir. Milli Məclisdə ayda iki dəfə iclas keçirilir. Hansı regiondan seçilmişsə, gedin bugünkü gün orada oturun da, gedin bugünkü gün o regionun sizin seçimlərinin problemləri ilə maraqlanın. Elə bir bölgə yoxdur ki, bu günlər ora şəhid gəlməsin. Elə bir bölgəmiz yoxdur ki, orada bu günləri Qarabağda, Səngərdə bizim qardaşlar vuruşmasın, bizim balalar vuruşmasın. Ay, oğraş be qeyrətlər, siz üçün vuruşur da. Seçki vaxtı qapı-qapı düşüb, az qala həmin seçicilərin əyəqqabısının altını yalayasız, yalancı vədlər verirsiniz. Bugünkü gün bu ağır durumda haradasınız siz? Ay, bir qiymətlər. Haradasınız deyə bilərəm. Büdcənin hesabına maaşınız od qiymətinə, büdcənin hesabına dövlət hesabına altınızda maşın, altınızda axranlar. Ay, siz də poxa çarəsiz ki, siz bir axrandan da gəzirsiniz. Ay, şərəfsizlər. Yalan danışıram. Gedin həmin, oturun rayonlarda, həmin seçicilərin problemləri var. Səngərlərdə olan balaların ailələrinə baxın, yaralıların ailələrinə baxın, şəhidlərin ailələrinə baxın. Hərənizin villaları, hamınızın obyektləri, hamınız bizneslə məşğulsuz, hamınızın hər şeyi var. Burnunuzdan gəlsin, mənim gözüm yox deyə. Amma heç olsa pul kisəsinin ağzını açın, bugün paylayın da. Paylayın bugünkü gün seçildiyiniz regionlara. Nə var Bakıda oturmuşsun? Lazım olacaq Azərbaycanın hər bir nöqtəsindən patoloq 4 saatı Bakıya çatırsan. 6-da çıxarsan, saat 10-da Bakıda olub iclasda olarsan da. Yenə deyirəm, yığışmışsınız bura, niyə? Sizi seçiblər ki, Bakıda oturmaq üçün, sizi seçiblər ki, haradan seçilmişsiniz, orada olub, oradakı xalqın güzaranı ilə maraqlanmaq üçün. Ay oğraşlar, ay bir qeyrətlər, ay şərəfsizlər. Yenə bir daha deyirəm, üçünü dördünü çıxmaqla. Ara bir də görsən, biri təlxək kimi çıxır Milli Məclisə, kağız var, onu götürür, oxuyur, elə lazım da öyle. Neyinirsiniz Milli Məclisdə? Neyinirsiniz? Qərarı ki, çoxdan hazırlayıb qavağınızı qoyurlar, yalandan əlinizi qaldırırsınız robot kimi. İşinizin gücünüzün adı nədir? Milli Məclisdə ya kart oynayarsınız iqra, ya da bir-birinizdən mesajlaşarsınız, ya da saxladığınız bu artistlər var, evlərinizin yanında onun üçün adlı villa tikdirirsiniz, evlər alırsınız, o deputatların adını mən bu gün sabah çəkəcəm. Neyinirsiniz? Ay uğraşlar, ay bir qeyrətlər. Bəlkə yalan danışıram, bəlkə səhv deyirəm. Bugünkü ağır durumda əgər siz həmin regionlar xızlı-xızlı olmalıdır, seçildiyi regionlar. Bərdədən seçilən deputat Bərdədə olmalıdır, Qubadan seçilən Qubada olmalıdır, Qazaxdan seçilən Qazaxda olmalıdır, Naxçıvandan seçilən Naxçıvanda olmalıdır. Ay göt verənlər, bir daha deyirəm, balalarımızı qaçırdınız. Heç olmasa indi özünüz orada olun da, gündə bir dənə şəhid gəlir. Gündə bir dənə şəhid gəlir, bir gün gəlib, ya görükərsiniz, ya görükmərsiniz, yenə mış kimi qaçırsınız, be qeyrət köpbə uşağı, oğraş köpbə uşağı, şərəfsiz köpbə uşağı, mənliyinizə, qeyrətinizə, namusunuza tüpürümsünüz. Bilinmir ki, kişi kimi kişisiz, gey kimi geysiz, fahişə kimi fahişəsiz. Xeyrola, saxladıqlarınızı evlərimizin yanında, başda bir-iki deputat var, bu insan adını deyəcəm, villa tikdirirsiniz, müğənnilərə villa tikdirirsiniz. Xeyrola. Hərəviz biri məndən, Lerikdə Lerakız, biri məndən bilim, orada burada otellər, istirahat mərkəzləri, kimin pulu inandı? Siz deputat seçilməmişdən qabaq kimiydiniz? Heç kim. Milli Məclisdə 20 il oturan var, 4 tur, 5 tur oturan bu. Və halbuki Ramiz Mehdiyevə patent verən oğraşlar, Ramiz Mehdiyev də sizi kimi götün dalayağıdır. Ramiz Mehdiyev kimi Eldar Mahmudov da sizi kimi götün dalayağıdır. Əli Həsanov da sizi kimi götün dalayağıdır. Və adına bir çoxları hansı ki Rusa meyilli olanlar elə şeyhi üzə sizi kimi faşənin dalayağıdır. Qeyrətiniz olsun. Bugünkü gün, bugünkü gün. Gedin. Füzuli alınıb.
Deputat, sənin başda ne işin var? İnşallah gedin Füzulidə oturun, cəmaatınızı başınıza yığın. Eləcə də Cəbrayıllı, eləcə də o birisi inşallah ham sağlanacaq rayonlar. Orada oturmalısınız. Lazım olanda gəlin Bakıya. Ha, Bakı arı pətənə, bala yaşar, balda axı. Heç qoyub gələrsiniz. Ramiz Mehdiyev kimi qəhbələrə pul bıraxmışsınız axı siz. Pulu yığmalısınız. Siz xalqın, siz Azərbaycanın gözəlliyi, Azərbaycanın rifahı uğrunda çalışmırsınız. Siz verdiyiniz pulu pitikratla razmeri götürmək üçün çalışırsınız. Yenə deyirəm, bu sözlər uzağı 4 deputata aid 4. Qalanlarımız hamımız faşi qəhbəsiz. Siz arvatdan, o faşi arvat var, üzr istəyirəm ha, özünü pula çıxarıb satan. O yerə bilir ki, nəyimi satıram, özümünki də özüm bilərəm də. Siz onlardan da pissiz, o uğraşlar. Çünki bugünkü gün balalarımızı gizlətdiniz. Siz xalqın içində olmamısınız. Siz gələk, necə o? Hikmət Hacıyev var. Allah onun balasını saxlasın. Hatta ekranı açıram, tanımıram onu. Məlumat verir, cəmaatı məlumatlandırır. Kaş Milli Məclisdə Hikmət Hacıyev kimi bir 50 dənə deputat olaydı. O uğraşlar. Onun daşı düşsün sizin başınıza. Qəhbələr bilin. Sizə qəhbə sözü sizə yaraşır. Çünki siz matişkəsiniz. Çünki siz Milli Məclisin deputatında cikildəşməklərdən başqa bu qadınları da deyirəm birini çıxmaqla, ikisini çıxmaqla gedib orada sos qalıq eləməkdən başqa heç nə bacarmırsınız. Sizə bu sözlər layiqdir. Əgər siz bugünkü gün seçildiyiniz regionlarda seçildiyiniz xalqın yanında döyürsünüz. Çünki hər regiondan bu şəhid gəlir, hər regiondan yaralamız var, hər regiondan da bizim vuruşanlarımız var. Siz onların ailəsinə dəstək olmalısınız. Sağ olun, əziz rəislər.